bir tane kız var idi. Bununla bizim münasibetimiz esas temaya gələndə nəsə bir problem çıxırdı. Ya deyirdi ki, bugün o gündür. Ya deyirdi, nastrenim yoxdur. Ya o qədər ağlayırdı, mənim nastrenim ölürdü. Bir dəfə gəldi ki, balam, rahat köynəyim var futbolkan, giyinim. Dedim, bu qədər rahatlıq istəyirsə, bu gün həmin gündür. Niyə yoxdur kofta, deyə orada koftalar. Hansını istəyirsən, get giyin götür. Qız da gedib, o qədər köynəyin içindən atamın köynəyini necə giyindisə. Qız o köynəyi giyinəndə qıza qarşı qəribə bir hörmət yarandı içimdə. İnandırım sizi, qıza əl vurmadım ha. Əl vurmaq cəhənnəm. Mənim kimi siqaret çəkən adam bir dən siqaret çəkmədim ki, pərdəni aradan götürməyib. Ayıbdır.